Azərbaycan Top 10 bankını götürsəz, onların xalis mənfəətinə baxsaz, dərəsi 150, 200, 300 milyona qədər xalis mənfəət əldə edir. Yəni ki, bu xalis mənfəət nədir? Onlar aldıqları pulu və verdikləri pullar arasında fərqdir. Yəni ki, faktiki olaraq biz daha yaxşı yaşamaq üçün bu bankerləri bir xeyli varlı edirik. Bu bir tərəfdən bəlkə sualınıza cavab verir. Yəni bu pullar çatmır ki, insanlar kreditləşməyə məcburiyyətində olurlar. İkincisi, yəni ki, biri var statistika, biri də var reallıq. Sözsüz ki, bizdə minimum səbət var iqtisadi perspektivdə, yəni minimum insan nələri yeyərək sağ qala bilərdi, minimum kalori belə hesablasaq. Və o səbətə daxil olunan şeylər adətən karbohidratlardır. Onlar isə ucuzdur da, misal üçün çörək arpadan hazırlanır.